Hələ də deyirlər ki, yaxın günlərdə böyük həbslər gözlənilir filan, amma tamam ayrı şeylər baş verir. Məsəl üçün Bəylər Əyibovla bağlı, Bəylər Əyibovun qohumlarından, hətta bir gün hardasa oxudum, gözümə dəydi ki, yazıblar ki, hətta Bəylər Əyibov qaçıb gedib İrandadır. Belə bir şeylər var, düzdür. Və bu, indi bunu necə təqdim edirlər? Cili də həmin TV-lərdir danışan. Dövlət adına heç nə yoxdur, bilir. İndi nə oldu, nə baş verdi. Bunlar yenə TV-lər nə deyir? Deyir ki, bu kimliyindən asıl olmayaraq, hətta Bəylər Əyibovda belə olmazdı. Heç kim cəzadan kənar qalmayacaq. Yəni 17 hektar, nə bilim 15 hektar bağdan danışırlar, evdən danışırlar. İnqilab sarayı, İmadəddin sarayı, nə bilim nə sarayı, nə bilim bax belə ağıl almaz dediyim kimi insanın şunu başına aparacaq bir qiyasda proseslərdən danışırlar. Yəni bunu dünəndən bugünə mi bildiler ki 3 gündür proses gedir de düzdür. Sardan bildiler bu kadar şey çıktı ortaya falan. Demek evvelden bilirdiler. Ne çıkır ortaya? Adamlara deyiblər ki gidin bu ülkəni talayın, dağıdın, ne bileyim, narin. Tabii getirin bizim payımızda verin, düzdür. İndi de hemen o bespreden səviyyəsində ölkəni talatdırılan adamlar bir çarmıha çəkirlər. Çarmıha çəkmək nədir? Baxın, indi hamısı deyir, böyle bu kadar. Bu indiyə qədər görün nə qədər icra başçıları tutulub, ondan sonra nazirlər tutulub, generallar tutulub. Bunların güya indi mülkləri müsadir olunub, filan olunub. Yüzlərlə, minlərlə zərər çəkmişlər olduğunu deyiblər, həbsxanaya tutturulanlar, ondan sonra malı mülkü talananlar, evləri dağılanlar, nə bilim, obyektləri əlindən alınanlar, düzdür. Yəni, kimi harada gördünüz ki, ya bir qanunsuz həbs olunan, həbsdən azad olunsun, ya bir malı mülkü talanan, əlindən alınan malı mülkü qaytarılsın, ya bir nə qədər adamlar Hacı Məmmədov o qədər adamları öldürdü, o adamların Hacı Məmmədovun öldürdüyü adamlara, Hacı Məmmədov rəsmən dövləti təmsil edən adam idi. Dövlətin inanmış tutub düzdür. Buna görə o öldürülən adamlara kim gördü ki, ailələrinə normal kompensasiya verilsin. Dövlətin missiyasından biri də dövləti qorumaq daxı, xalqı qorumaq daxı, asayişi qorumaqdır. Məsəl üçün, xalqın təhlükəsizliyi qorumaqdır. Buna məsul olan adamlar, vagonlar çiynində adamlar öldürürlər. Əvəzində dövlət heç məsuliyyət daşımır. Yani ona göre bu şeylere biraz ne bileyim ben bir bakıram, bir daha deyirəm. Tamam, bu Bəylər Əyibovun qardaşı oğluna bu kadar çatlar yazır. Bu da generalı görürsünüz da böyle, öyle bil ki İsa Musa Təpivi, o Aşıq Ələsgərdən bir adı var idi. O da Dəlalı ilə bağlı yazırdı ki, Süzəni götürüb minəndə ata, Fələh Əhsən deyir boya pusata. İndi bunun boyuna pusatına, buxuruna baxan adam, o general, ne ağırla bunu general eləyiblər? General rütbəsini Bəylər Əyibov vermir axı ya. Ama Bəylər Əyibovla daha maraqlı şey var burada. Mən deyim də indi onu. Baxın, bu Bəylər Əyibovun əvvəllər də bunun qardaşı olanları, onun özü ölkənin hər yerində Gəncə zonası xanlar, Göygöl tərəflər. Biz Bəylər Əyibovun sərəncamında olub, bunu hamı bilir. Heç kim də bunlara göz üstə qaşını daya bilmir. İndi nə çıxır ortaya? Ortaya çıxır ki, Azərbaycanın adında Wikipediyasında Laçın Kürt Respublikası var. Elə ensiklopediyada, bunun ensiklopediya deyirəm mi? Wikipediya elə belə kimin ağlına gələn yazan yer deyil. Bu Wikipediyanın o nəzarətçi qurumlar var, falan var. Və rəsmən bugün də orada durur, Laçın Kürt Respublikası. Kim yaradıb bunu? Və bu günlərdə Bəylər Əyibovun bu prezident seçkiləri döneminde bir maraqlı çıxışını verdiler. Ben o vaxt tanışmıştım. Ona değildi orada. Bir günde, iki gündür fırladırlar efirlerde. Bakın, ne deyir ki, demir prezident siyasetçi demir deyir, biz nihayetinde değil, möcüze baş verdi. Biz bütün torpaqlarımızı azad elədik. Ben o zaman demiştim, bizim torpaqlar dendi, ne değil bu? Biz dendi, kim nəzərdə tutur? Şimdi bakın, adı nədir o? Netanyahu'nun bir paylaştığı xəritə var. Orada bir Kürdistan, Naxçıvanın bir hissəsi, ondan sonra bizim bu Güney Azərbaycanın böyük bir bölümü, böyük bir hissəsi, ondan sonra və
Orada da mütləq ayrıca Laçın Kürt Respublikası düzdür. Ha, indi bu məsələləri kim eləyib məsələn üçün? Bəylər Əyyubov o zaman deyəndə ki, biz nəhayət torpaqlarımızı tam şəkildə azad elədik. O nə demək istəyirdi? O Azərbaycan demədi, Azərbaycan adında çəkmədi. Biz deyəndə o nəyi nəzərdə tutur məsələn üçün. Bunlar indi hamı danışır. O zaman niyə heç kim demədi onu? Mən dedim. O vaxtları bir şey de diyeceğim size. O İmadəddin Sarayı, Nizami Sarayı, Xəmsə Sarayı, o siz niyə elədi? Bunlar onların hamısı Kürt sayılır, hesab edirlər. Mən o vaxtı o Həzər dad var idi. Şahlar Əsgərovun oğlu Həzər Əsgərov Moskvada bir kitap bırakmıştı. Sovet Kürtlərin ensiklopediyası. Sovet Kürtlərinin de onun dəxli yox idi, ancaq Azərbaycanda yaşayan, Azərbaycan tarixində kim var? Nəsimi, Füzuli, Həsənoğlu'dan üzü bəri, Həsənoğlu, Nəsimi, Füzuli, Nizami, Şah İsmail, nə bilim, bu Nadir Şah, Afşar, ondan sonra, tarixdə kim qalıb da bu millətin tarixində? Ta bugünkülərdən kimi, hamısına Kürt yazmışdı bu. Bu Kürtdür. O zaman bir yerdə bir balaca Zəlimxan Yaqubun bir balaca çıxışı olmuşdu, qəzetdə bir münasibət bildirmişdi. Bir də mən o vaxt yazıyorum, tək kişilər başa düşün, bu ensiklopediya elə belə bırakılmayıb. Elə belə bu ensiklopediya ortalığa çıxmayıb. Bu ensiklopediya buna etiraz olunmasa, dövlət səviyyəsində bu dadlara münasibət bildirilməsə, bir müddətdən 10 ildən 15 ildən sonra bu ensiklopediya rəsmi istinad mənbəyi olacaq. Bunlar ona görə tariximizdə qalan Natəvan, ondan sonra Məsəti Gəncəvi, nə bilmə qadın kişi nə var, hamısı Tomris. Hamısına bunlar deyirlər. Hamısına bunlar Kürt dedilər. Mən də dedim bunlar bunu ona görə eləyirlər ki, Azərbaycan qədim bir Kürt məmləkətidir. Anlayışınla eləyirlər bunu. Heç kim demədi. İndi ortaya belə şeylər çıxır. Bir gün hamı Bəylər Əyyubovun çıxışına trend eləyiblər. Hamı ondan danışır. Məsələn danışanda siz düşünmədiniz ki, bu nə deyil. İndi gəlib şeylər, baharı şey var. Bu ülkenin hüquq mühafizə sistemi var filan var.